Salam. Bugünkü videomuzda size Asus Netbook'u hakkında məlumat vereceğim. Belə ki, problem nədir? Start var, görüntü yoxdur. İlk öncə platforma modelini göstereyim sizə. Belə ki, modelimiz yazılıb X101CH. Revizya 2.3 Asus Pegatron platformasıdır bu. Bir adet mikroprosesor ve bir adet de chipset lehimlənib anakartımıza. Bura lehimlədiyim bölmə debug port bölməsidir bu bölmə. Öncə yoxlayaq. Problemi sizə göstərim. Adaptorumuzu boşuram. Amperimiz yüksəldi. Gördüyünüz kimi heç bir görüntü yoxdur. Bu mənim postkartımdır. Qeyd etdiyim kimi bura debug port bölməsinə tellərimi lehimləmişəm. İndi isə postkartımızı qoşaq və kodumuza baxaq. Kod görək bizə nə göstərəcək, hansı kodu göstərəcək bizə. Adaptoru qoşdum. Postkart 79. Adaptoru çıxardıram. Yenidən qoşaq. Postkart bizə 79 xəta kodunu verir. İndi isə mən sizə postkart bizə göstərdiyi 70 kodu haqqında məlumat verim. Daha sonra digər belə deyək mərhələyə keçəcəyik. Belə, mən ilk öncə burada LPC debug port bölməsi haqqında az da olsa məlumat verim. Gördüyünüz kimi bizim siqnallarımızdır. Əsas data siqnallardır və burada da 3VS, yəni voltaj siqnalıdır. Yəni postkartımızı aktiv etməkdən ötürü olan bir siqnaldır. Bunlar isə data siqnallardır, framedir, clock siqnaldır. Belə, mən bunları lehimləmişəm və xəta kodumuz artıq məlumdur. Passcode 79. Bu kod 79 kodu ümumiyyətlə chipset və BIOS-la əlaqəlidir. Burada ox işarəsinin mənası da onu bildirir ki, bu hər iki kontroller bir-biriylə daim təmasdadırlar. Yəni bir-birinə informasiya göndərirlər. Və burada 79 kodu hansı mənaya gəlir? CSM initialization is started. Burada CSM-in açılışını vermişəm. CSM açılışda compatibility support mode. Daha sonra burada BIOS compatibility mode sisteminə keçir. Yəni BIOS dəstək modudur, uyğunluq modunu aktivləşdirir. Təbii ki, burada yəni BIOS-umuz chipsetlə əlaqədə olduğu üçün, qeyd etdiyim kimi əlaqədə olduğu üçün bizim xəta kodumuzda, baxın, burada dayanır. Yəni burada ya chipsetdə problem var və yaxud da BIOS SPI flash-imizdə. İlk öncə mən BIOS SPI flash-ı yenidən proqramlayacağam. Daha sonra nəticəyə birlikdə baxaq. Əgər proqramlandıqdan sonra SPI flash-imiz yenə nəticə 79 kod olarsa, o zaman chipsetimiz sıradan çıxmış deməkdir.
EEPROM flash'imizi çıkar da. Programatorumuza koşak. BIOS EEPROM'umuzu indi lehimləyək. İndiyse EEPROM'umuzu lehimlədik və nəticəyə baxaq görək bir dəyişiklik olacaq mı? Adaptorumuzu qoşaq. Gördüyünüz kimi kodumuz artık devam etti. A6 kodu. Yani 79 kodundan artık belə deyək, kodumuz dəyişildi. İndi isə ekranımızı qoşaq.
Ve budur. Artık görüntümüz var. Post kodumuz da A6. Bu da BIOS ekranda kaldığı üçündü. İndi ise yeniden adaptörümüzü koşaq. Post kartımız oxundu. 79 BIOS inisializasiya oldu ve budur. Görüntümüz bərpa oldu. Belə, bugünkü dərsimizdə bu qədər. İlk öncə nəyi diagnostika elətdik biz? Debug port bölməsindən postkartımızı qoşaraq kodumuza baxdıq. Daha sonra kodumuz haqqında ətraflı məlumat verdim sizə. Burada gördüyünüz kimi ya chipsetdən olacaqdı problem, ya da BIOS'da. Burada isə biz BIOS'umuzu proqramladıq və yaxşı nəticə əldə etdik. Yəni chipsetimiz nasaz deyil. Bu qədər. İnşallah növbət dərsimizdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.